Bugün demək olar ki, cinsi problemlərlə bağlı çox müraciətlərimiz olur və tez-tez də sizdən suallar alırıq ki, cinsi problemlərin yaranma səbəbləri nələrdir? Bioloji səbəblər kimi, faktor kimi götürə bilərik, ürək-damar xəstəlikləri, şəkərli diabet, matqada və yaxud da prostatda olan problemlər, keçirdiyimiz xəstəliklər, infeksiyalar, əməliyyatlar, bunlar hamısı əlbəttə ki, bioloji səbəb kimi götürülə bilər. Bu zaman həkimə müraciət olunmalıdır. Əgər gəlib deyirsə, mən həkimdən keçmişəm, heç bir problemim yoxdur, amma cinsi problemim hələ də davam edir, hələ də var. O zaman artıq biz psixoloqa müraciət etməliyik, psixoloji səbəbləri araşdırmaq lazımdır. Təbii ki, psixoloji səbəbləri araşdıranda bu mütləq gedib ta bizim uşaqlıq illərimizə çıxır. Uşaqlıq ilində, yəni ilimizdə hansı ailədə böyümüşük, hansı cəmiyyətdə, hansı toplumda, bizi necə böyüdüblər? Bunlar şərtdir. Mən ilk olaraq istəyirəm folik mərhələyə toxunum. Bilməyənlər üçün qısa izah verim ki, folik mərhələ uşağın 3, 6, 7 yaş aralığını əhatə edir. Məhz bu mərhələdə artıq uşaqlar öz cinsi orqanlarını kəşf edirlər, cinsiyyət fərqini başa düşürlər, cinsi orqan nə üçündür, onun əhəmiyyəti nədir, artıq bunu bilirlər, öz sevgilərini özlərindən savayı qarşı cinsdən olan valideynlərinə yönəldirlər. Qız uşaqları üçün sevgi ataya, oğlan uşaqları üçün sevgi anaya artıq yönəlir. Əgər bu mərhələdə hər hansısa bir problem yaşayarıqsa, təbii ki, bu bizim şüuraltımıza yazılır və gələcəkdə artıq bizim üçün cinsi problemlər qaçılmaz olur. Ona görə bu mərhələni əgər uşaq rahat və sağlam keçir dərsə, digər mərhələdə də onun psixoloji sağlamlığı olacaqdır. Və əlbəttə ki, ailədən qaynaqlanan səbəblərdən danışırıqsa, biz mütləq qeyd etməliyik ki, bizi ailədə necə böyüdüblər. Əfsuslar olsun ki, bu gün də hələ elə ailələr var ki, orada oğlan uşaqları daha qabarıq, daha belə onlara şəhzadə kimi baxılır. Onların cinsi orqanları daha ön planda tutulur. Ailələr bununla fəxr edirlər. Hətta gəlib gedən qonşulara, qohumlara belə fəxrlə bizim oğlumuz oldu deyə yəni fəxr edirlər. Amma qız uşaqları bunun tam əksi. Onlarda cinsiyyət basdırılır. Hətta menstruasiya olanda, ilk ay başı qanaması olanda ona sən çirklənmisən kimi baxanlar da var. Bilirsiniz ki, əvvəlki toplumlarda menstruasiya olan, yəni ay başı qanaması keçirən qadından heç kəs onun əlindən heç nə alıb yeməzdi, içməzdi. Ona çirkli kimi baxılırdı. İndi həmin düşüncələr tam olaraq da bizim cəmiyyətimizdə olmasa da, biz onun qırıntılarını hardasa görə bilirik. Və belə olanda da nə baş verir? Əlbəttə, əgər oğlan uşağında cinsi orqan ön plandadırsa, o gələcəkdə penis boyuna görə çox narahat olmağa başlayacaq və o düşünəcək ki, məndə hər şey ideal olmalıdır, mən bütün qadınları tətmin etməliyəm və belə olanda da təbii ki, erkən boşalma qaçılmaz olur. Çünki o ancaq kişi güclü olmalıdır, ideal olmalıdır, səhv etməməlidir və qızlarda da artıq cinsi münasibətdən soyuma, hətta onlarda elə bir arxa planda, yəni qız uşaqları arxa planda qaldığı üçün onlarda şüuraltı belə bir düşüncə formalaşır ki, sən hətta öz həyat yoldaşınla belə yataqda rahat ola bilməzsən. Yəni öz istəkləri basdırılmalıdır, sən yaşadığın həzzi göstərməməlisən, bildirməməlisən. Və belə olanda da artıq təbii ki, o cinsi yaşadığı cinsi münasibətdən istədiyini ala bilməyəndə də problemlər ortaya çıxmağa başlayacaq. Bizim qatı dini inanclarımız da cinsi problemlərə səbəb ola bilər. Təbii ki, burada əgər bir insan qatı dini inanclı biridirsə, təbii ki, onda bir sıra cinsi istəklərini bastıracaq, bunu etmək olmaz, bunu edərəmsə günahdır və s. kimi bu düşüncələr də
Əlbəttə ki, çünki nəticədə o istədiyini əgər bastırırsa, mütləq şəkildə onunla baxsa ona problem kimi qarşısına çıxacaq. Sonra təsir edən amillərdən biri də yanlış olan miflərdir qızlarda. İlk gecə çox ağrılı olacaq, çox qan axacaq, hətta elə insanlar var ki, mən nə bilim, xəstəxanalıq oldu və yaxud da kişilərdə əgər penis boyu nə qədər böyükdürsə, onda performans daha yaxşı olacaq. Təbii ki, bu miflər də cinsi problemlərin yaranmasına səbəb olan amillər kimi götürülə bilər. Əlbəttə ki, bizim şəxsi keyfiyyətlərimiz də burada önəmlidir. Əgər biz mükəmməlçi bir insanıqsa, təbii ki, cinsi münasibət yaşadığımız zaman hər şeyin yaxşı, mükəmməl olmağını istəyəcək. Özümüzdən çox qarşımızdakı insanı düşünməyə başlayacaq ki, görəsən onun xoşuna gəldi mi, görəsən o yaxşıdır mı? Və belə olanda da təbii ki, biz həmin münasibətdən istədiyimizi əldə edə bilməyəcək və bir müddətdən sonra bu bizim qarşımıza bir problem kimi çıxmağa başlayacaq. Səbəblərdən danışarkən təbii ki, asıllıqları qeyd etmək çox vacibdir. Siqaret, içki, porno asıllığı da bizim cinsi həyatımızın düşmənlərindəndir. Porno asıllığı deyərkən ara sıra pornografik videolara baxmaq təbii ki, nəzərdə tutulmur. Artıq asılı vəziyyət yaranıbsa, hər yerdə həmin videolara baxmaq istəyirsə, işdə balaca bir boşluq axtarır, fürsət axtarır ki, gedib həmin o videoları izləsin. Yəni, bu halda artıq biz bunu asıllıq kimi dəyərləndirə bilirik. Bəzən də elə hallarla qarşılaşırıq ki, əvvəl mənim cinsi həyatımda problem yox idi, cinsi problemim görünmürdü. Tutalım, deyə bilər ki, mən ailə qurandan sonra artıq məndə problem başladı və yaxud da təzə ailə quranda heç bir problemim yox idi. Bir müddətdən sonra problemlər ortaya çıxmağa başladı. Bəs bunun səbəbi nədir? Təbii ki, bu sizin partnyorunuzdan da qaynaqlana bilər. Bu da araşdırılmalıdır. Həyat şəraitiniz, yaşadığınız mühit çox önəmlidir. Əgər siz yuxu rejiminizə, qidalanmanıza, sağlamlığınıza, idmanınıza fikir vermirsinizsə, təbii ki, aşırı dərəcədə stresli həyatınız varsa, əlbəttə ki, biz bunları dana bilmərik. Bunlar da səbəb kimi götürülən amillərdir. Gördüyünüz kimi, yəni biz cinsi problemlərin psixoloji səbəblərini araşdıranda hara getdik çıxdıq, ta uşaqlıq illərindən bizim böyüdüyümüz, doğulduğumuz ailə, yaşadığımız cəmiyyət, bizi necə böyüdüblər, bunlardan başlayırıq və sonrakı həyatımızda yaşadıqlarımız hamısı paralel şəkildə təbii ki, analiz olunur və əsas səbəb ortaya çıxır.